Azerbaycan 6. Milli Çempionatının bombardiri, Bakının Neftçi Klubunun üzvü və milli makamandamızın hücumçusu Qurban Qurbanov öz adı ilə klubu arasındakı qəribəlikdən, hətta bu adam musiqi qoşulduğundan xəbərdardırmı? Biz uşaqlıqda mənim arzum olub Neftçi'de oynamaq, elə bilə o vaxtdan belə çox azərkeşlik edirdim. Sonra Neftçinin həvəsinə düşüb bəlkə də futbola gəlmişəm. Və indi özümü xoşbəxt sanıram ki, Neftçidəyəm hal-hazırda. Təsəvvür elə ki, seçim qarşısındasan, ya sən Neftçiyə qurban olursan, ya Neftçi sən qurban olur. Hansını seçərdin? Bu əvvəllər bilirsiniz, mənim o Neftçidə oynamadığım vaxtı, yəni uşaqlıq vaxtında dedim ki, həmişə Neftçiyə qurban olurum. İndi o vaxt mən qurban olurum və indi də Neftçi mənə qurban olsa daha yaxşı olar. Neftçi qurban bir oğlandır şirindir, Güler izli saf ürəkli qəhrəman. Neftçi qurban bir oğlandır şirindir, Güler izli saf ürəkli... Komandasının müdafiəçisi Tərlan Əhmədovun evində 2 yaşlı Talih adlı uşaq böyüyür. Talih atası Tərlanın yolunu davam etdirəcəkmi? Tərlanın bu məsələyə münasibəti necədir? Bütün bunlara aydınlıq gətirmək üçün Tərlan Əhmədovun evinə yollandıq. Tərlan, deyəsən evində gələcəyin dahi futbolçu yetişir. Ümumiyyətlə, oğlunun gələcəkdə futbolçu olmağına necə baxırsan? Talihin 2 yaşı var. Həqiqətən evdə hərdən futbol görsədəndə görürsən, qaçır televiziyaya qışqırır, gol, gol. Görürəm ki, evdə çox marağı var. Evdə topları var, toplarla oynamağına. Görürəm ki, marağı var. Amma gələcəkdə həqiqətən istərdim futbolçu olsun. Özdə hücumçu olsun, istərdim qol vursun. Futbolda istəyərdin Talih hansı komandada oynasın? Həqiqətən istərdim ki, Neftçidə oynasın. Nə üçün Neftçidə bəs? Çünki özüm də orada böyük futbol oradan başlamışam. İstərdim ki, Talih də oradan başlasın böyük futbola. Bəs dünya klublarından? Yunus xeyir ola burdan. Gələm Aynur dalımla. Aynur, dərsdən çıxır indi, Aynur oxuyacam evə. Aynur harada oxuyur ki? Universitetdə hüquq var qarşısında. Sən həmişə onu belə qarşılamağa gəlirsən? Ha, hə. Və saat 2-dir, Neftçinin məşqi başlayıb, amma sən... Bugün icazə almışam, Kazbek Fahiyyətdən icazə almışam, ona görə gəlmişim. Bugün nərdə həm də imtihanı var idi, ona görə 2-də olubdu. Siz gününüz bizə işlimizə görə sən hər gün gəlirsən Aynuru qarşılamağa, saat 2-də də hər gün Neftçinin məşqi başlayıb. Kim deyib onu sizə? Bizə Neftçinin bazasından deyib. Yox, gəlməyə gəlirəm, imtihası elə vaxtlar olur ki, məşqlərin hamısını satıram. Demək olar ki, 2 məşq bıraxmışam, bəli belə. Sənin üçün hansı daha önəmlidir, məşq yoxsa Aynuru qarşılamaq? İndi Aynur tək Ünistan çıxır, onu gələk evə aparmaq hər gün. Aynuru çox sevirsən? Bəli, çox sevirəm. Hangi yönün çox seviyorum, biliyor musun sevgilim? Biraz içince, başın dönünce, anlatınca bana o halimi. Sonra dalınca, derin bakışınca, gözlerindeki o sevinci. Bana sarılınca, sonra sorunca, ne kadar seni sevdim. Ama ne kaçmasını istiyorlar, geri dönmeni istiyorlar. Buna münasibetin. Valla ben geri dönerdim ancak bu menden aslı bir iş değil. Ben Neftçi komandasıyla müqavilə bağlamışam. Helalik de müqaviləm benim sona yetmiyor. Qarabağ üçün darıxmısan mı oradakı uşaqlar üçün, futbolçular? Əlbəttə ki, mən uşaqlarla 4 il bir yerdə futbol oynamışam. Demək olar ki, bir yerdə yatmışıq, bir yerdə yemək yemişik. Darıxıram, əlbəttə ki. Geri dön, geri dön.